Salam əzləyicilərimiz, Qalan Yusun xüsusi buraxılışı efirdədir. Yenidən xoş gördük sizləri və bugün çox maraqlı bir mövzuya toxunmaq istəyirik. Belə ki, bizim bölgə müxbirimizin bizə verdiyi məlumata görə və kadrlar da var, göndərdiyi kadrlara görə artıq bu kadrlar efirə də gedib. Deməli, Kürdəmir rayonunda yol kənarında fəaliyyət göstərən, Kürdəmir Hacıqabıl yolunun üstündə fəaliyyət göstərən deməli, ictimai yaşayış obyektlərindən birində Xəzər TV-nin əməkdaşları, həmkarlarımız çəkiliş eləyiblər, çəkiliş aparıblar və biz də özümüzə borc bildiyik ki, bir jurnalist olaraq bunu işıqlandıraq və bu məsələnin üstünə düşək, belə deyək və nəzərə alsaq ki, artıq Azərbaycanda jurnalistlərə istənilən ərazidə və istədiyi şəkildə hüquq normaları çərçivəsində, normativləri çərçivəsində fəaliyyət göstərmək hüququ verilib. Jurnalistlərə qarşı və media qurumlarına qarşı belə kobud addımların atılması, belə kobud reaksiyaların verilməsi məncə qanuna uyğunsuzdur və qeyri-düzgündür, qeyri-etikdir. Ən azından jurnalist etikasına nəzər yetirsək bunu görə bilərik. Məsələ nə yerdədir? Deməli, həmin ərazidə fəaliyyət göstərən ictimai yaşayış obyektlərindən birində Xəzər TV-nin bölgə müxbiri daxil olaraq çəkiliş aparıb və çəkiliş apararkən də çox maraqlı faktların üstünü açıb. Belə ki, orada görüblər ki, deməli, həmin obyektdə kafe kimi fəaliyyət göstərən obyektdə natəmizlik gigiyena normativlərindən uzaq bir şəkildə mətbəx deməli idarə olunur. Orada həmin o belə deyək çirkab dolu ərazidə qidalar hazırlanır və insanlara təqdim olunur. Təbii ki, insanlar orada ora gəlib belə deyək yol üstü bir tikə çörəyi yeyən insanlar oranın mətbəxini görmürlər. Həmin mətbəxdəki vəziyyəti görmürlər, şahid olmurlar. Lakin Xəzər TV-nin əməkdaşları həmin mətbəxə daxil olublar və çəkiliş apararkən belə deyək onlara qarşı fiziki təzyiq göstərilib. İlk növbədə kadrlarda görsənir ki, orada bir axıl xanım var və xanımdan soruşurlar ki, siz burada nə çalışırsınız, yəni hansı vəzifəyə, hansı işə baxırsınız və xanım bildirir ki, mən burada xadimə çalışıram və həmin xanıma sual verir həmin Xəzər TV-nin əməkdaşı müxbiri ki, bəs niyə görə bax, xadiməsiz mətbəx çirkab içərisindədir, zibil dolu qablar, yağlı qablar, antisanitar vəziyyət, eyni zamanda müxtəlif həşəratlar orada uçuşur, pəncərələrin tor hissəsi yoxdur, pəncərələr açıqdır. Və xanım bildirir ki, burada heç bir problem yoxdur, adi bir haldır. Daha sonra həmin mətbəxə, həmin əraziyə, belə deyək, həmin otağa, həmin kafenin rəhbər heyəti daxil olur. Onlar Xəzər TV-nin əməkdaşlarına fiziki güc tətbiq edirlər. Onların kameralarını və avadanlıqlarını, mikrofonlarını əllərindən almağa cəhd göstərirlər və nəhayətdə kamerasını alırlar və hətta qaytarmaq belə istəmirlər. Yalnız və yalnız hüquq mühafizə orqanlarına müraciət etdikdən sonra həmin kamera Xəzər TV-nin əməkdaşlarına qaytarılır. Və bu ilk hal deyil. Yəni Azərbaycanda jurnalistlərə qarşı belə hallar kifayət qədərdir. İstər adi vətəndaş olsun, istəyir müxtəlif qurumlarla çəkilişlər aparılarkən, eyni zamanda da hər hansı bir problemin analizi zamanı hansı ki jurnalistlər belə deyə araşdırma yönümlü bir çəkilişlər eləyirlər, çəkilişlər aparırlar və bu zamanda jurnalistlərə qarşı güc tətbiq edilir. Bu hansı dərəcədə doğrudur, onu kadrlara baxaraq siz özünüz qərar verin.